Sabirabad rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin rəisi vəzifəsindən azad edilib. Daxili İşlər Naziri Generalpolkovnik Velayət Əvazovun müvafiq əmri ilə polis kapitanı Rəsiməli vəzifəsindən azad olunub və sərancama götürülüb. Əldə etdiyimiz digər məlumata görə Rəsiməliyin rəis olduğu qurumda yoxlama aparılıb və ciddi nöqsanlar aşkarlandığı üçün Nazir onu vəzifəsindən azad edib. Qeyd edək ki, Rəsiməliy 2020-ci ildə Sabirabad Dövlət Yol Polisi İdarəsində baş mütəxəssis vəzifəsindən azad sad edilərək Sabradzor rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin rəisi təyin olunmuşdur.